Həmin vaxtı Zaur müəllim, bilirsiniz necə idi? Hərə bir hərə özü üçün bir müdafiə batalyonu yaratmışdı. Komandanlıq bircə komandanlıq yox idi, birgəlik yox idi. Həmin vaxt 701 nömrəli hərbi hissənin komandiri Zaur Rzayev yox idi orada. Çox pis hisdir. Sən döyüşə-döyüşə əziyyət çək, yuxusuz qal, torpaqlarını geri qaytar, sonra erməniyə bir güllə atmadan komanda versinlər ki, sən ərazini tərk elə, postunu tərk elə. Gör bu nə deməkdir? Bu bir əskər üçün, bir vətənpərvər oğlan üçün ölüm deməkdir. Azərbaycanda həyət evlərində demək olar ki, hər kəs metal dam örtüyü istifadə edir. Amma unutmayın, bütün metal damlar eyni deyil. Zakiroğlu dam örtükləri qalın təbəqəsi, dayanıqlı boyası və səs keçirməz qatları ilə fərqlənir. Uzun ömürlü, estetik və zəmanətli dam istəyirsinizsə, seçiminizdə diqqətli olun.